yeni təmirdən çıxmış Abu Arenadır. Toylarımızı yüksək səviyyədə həyata keçirən Abu Arena sizlərə Avropa və milli mətbəxin növbə-növ təmları ilə yanaşı gələn qonaqlarınızın tam razı getməsinə zəmanət verir. 200 nəfərdən 400 nəfərə kimi geniş salımız tam ürəyinizcə olacaq. Abu Arenada toylar çox maraqlı keçir. 100 dəfə eşitməkdənsə, bir dəfə görmək yaxşıdır. Abu Arena. Telefon 012-465-88-39 012-465-16-16 055-260-0001 Abu Arena.